Vyetnamın paytaxtı Hanoida yaşayış binasında yanğın baş verib. Nəticədə 56 nəfər həlak olub, 37 nəfər yaralanıb. Ölənlər arasında uşaqların olduğu bildirilir. Həyatını itirənlərdən 39-unun şəxsiyyəti müəyyən edilib. Məlumatlara görə, yanğın təxminən 150 nəfərin yaşadığı 9 mərtəbəli binada qeydə alınıb. Xəstəxanaya yerləşdirilən bəzi yaralıların yanğından qaçmaq məqsədilə binadan atıldığı və çoxsaylı bədən xəsarətləri aldığı bildirilir. Polis yanğın təhlükəsizliyini pozmaq ittihamı ilə binanın sahibini saxlayıb.